Docker dünyada ən çox istifadə edilən açıq qaynaq kodlu konteynerləşdirmə platformasıdır. Docker, Linux nüvəsinə əlavə edilmiş, Linux konteynerləri üzərində qurulmuş texnologiyadır. Anlaşıldığı kimi, Linux konteynerləri əməliyyat sistemi səviyyəsində virtuallaşdırma infrastrukturu təklif edir. Ancaq bu yolla konteynerlərin idarə olunması xeyli çətindir. Docker isə bu məsələnin daha sadə və rahat yolla həllini təqdim etdi. Docker applicationları tez bir zamanda qurmağa, test və deploy etməyimizə imkan yaradan bir platformadır. Docker'dan istifadə etməklə kodun yazılması və işə salınması arasındakı gecikməni əhəmiyyətli dərəcədə azalda bilər və kodunuzun istənilən mühitdə işləyəcəyindən əmin ola bilərsiniz. İzolyasiya və təhlükəsizlik sizə verilən host üzərində eyni vaxtda bir çox konteyner işlətməyə imkan verir. Nə üçün istifadə etməliyik? Tətbiqlərin sürətli hazırlanması və çatdırılması. Docker tətbiqlərinizi çalışdıran konteynerlardan istifadə edərək standartlaşdırılmış mühitlərlə işləməyə imkan verməklə Development Life Cycle dediyimiz proqramın inkişaf dövrünü sadələşdirir. Məndə çalışır serverdə yox. Docker'ın həll etdiyi ən böyük məsələlərdən biridir. Docker'dan əvvəl developerların yazmış olduqları kod serverə göndərildiyi zaman mühit fərqi və lazımi kitabxanaların çatışmazlığı səbəbindən çalışmaya bilirdi. Ancaq Docker istifadəsindən sonra bu problem aradan qalxmış olur. Çünki artıq developer kodu öz kompüterində Docker üzərində çalışdırırsa, deməli o tətbiq artıq bütün Docker qurulmuş infrastrukturlarda çalışacaqdır. Daha az resurs. Docker konteynerlarda istifadə olunan imiclər lazım olmayan paketlərdən azad olduğu üçün daha az disk həcmi, CPU və RAM tələb edir. Yəni, sırf sizin kodunuzun işləməsi üçün lazım olan paketləri özündə cəmləşdirir. Bu mövzunu Docker image dərsimizdə daha aydın açıqlayacağıq. Daşınabilirlik. Docker imiclərinizi istədiyiniz mühitə rahatlıqla daşıya bilərsiniz. Bu istər Docker registri istifadə edərək olsun, istərsə də bir serverdən digər serverə birbaşa köçürülmə yolu ilə olsun çox sadədir. Docker client-server arxitekturası istifadə edir. Docker client imiclərin yaradılması, işlədilməsi və idarə olunması üçün Docker daemon ilə danışır. Docker client və Docker daemon eyni host üzərinə yazıla bilər və ya Docker client ilə uzaq bir Docker daemona qoşula bilərsiniz. Client və daemon Unix soket və ya şəbəkə interfeysi üzərindən REST API istifadə edərək əlaqə qururlar. Docker daemon API sorğularını dinləyir və Docker obyektlərini image, konteyner, network və s. idarə edir. Docker client Docker istifadəçisinin Docker ilə əlaqəsinin əsas üsuludur. Docker client əmr icra etdikdə API sorğusu vasitəsilə bu əmr Docker daemona ötürülür və Docker daemon əmri icra edir. Şəkildən də göründüyü kimi, biz hər hansı bir konteyner çalışdırmaq üçün Docker run əmrini icra etsək, məsələn, Docker run nginx desək, bu zaman Docker client uyğun əmri Docker daemona göndərəcək. Daemon isə öz növbəsində adı çəkilən image versiyasının host üzərində olub olmadığını baxacaq. Əgər yoxdursa, Docker registri üzərindən yükləyəcək və daha sonra həmin image vasitəsilə konteyneri işə salacaq. Docker'ın bir virtualizasiya texnologiyası olduğunu videonun başında söyləmişdik. Bəs yaxşı, bu günə kimi istifadə etdiyimiz virtualizasiyalardan fərqi nədir? Şəkildən də aydın başa düşüldüyü kimi, digər virtualizasiya texnologiyalarından istifadə zamanı infrastruktur üzərinə hypervisor qurulur. Daha sonra əməliyyat sistemləri istifadə olunaraq fərqli virtual maşınlar yaradılır və hər bir application bir virtual maşın üzərində çalışır. Və yaradılan hər bir virtual maşına application istifadəsi üçün ehtiyac duyulandan əlavə əməliyyat sistemin çalışması üçün müəyyən miqdar resurs ayrılır. Ancaq Docker mühitində bu quruluş dəyişir. İnfrastruktura əməliyyat sistemi və üzərinə Docker qurulur. Növbəti addımda hər bir app üçün yeni bir virtual maşın deyil, bir konteyner yaradılır. Hansı ki, bu konteynerin istifadə etdiyi image sırf o appin işləməsi üçün ehtiyac duyulan kitabxanalar üzərində saxlayır. Bu minvalla da resurs istifadəsi xeyli azalmış olur. İndi isə keçək Docker'ın qurulmasına.